Öyle bir şey olsun ki tereves bir şey olsun. Tereves çorbası etsin. Çorbalarımızın hamısı yani etsiz. Burada terevesli ragu var da. Я шла к этому потихоньку, и сначала отказалась от красного мяса, потом уже от рыбы, от куриного мяса одновременно отказалась и уже перестала это есть. В семье у нас нет вегетарианцев, нет веганов, и они все довольно-таки любят есть мясо, можно сказать, не каждый день, но часто. Поэтому мне было тяжело решиться, но когда я решилась, уже это был 2019 год, в феврале, 1 числа, я до сих пор это помню, я уже окончательно от всего отказалась. Потому что у нас во многих ресторанах даже вегетарианского выбора нет. Либо приходится чобан-салат брать, там, либо же просто рис без ничего. Bizə Azərbaycanda deyilir ki, siz ət yeməlisiniz, siz ət yeməsəz ölərsiniz və s. Və məndə bir sual ortaya çıxdı ki, bəs necə olur İsveçrəli insan 30 il ət yemir və o ölmür? Hətta kifayət qədər də gənc və sağlam görünürdü. Açığı direkt mən vegan olmadım. Amma vegan olmağa artıq beynimə qoymuşdum ki, mən vegan olacağım. Ona görə də ilk olaraq vegetarianlıqdan başlamağa qərar verdim. Çünki vegetarianlıq mənim üçün çox daha asan gəlirdi ki, bu çox daha asandır. Azərbaycanda vegetarian məhsullar çoxdur. Azərbaycanda vegan olmaqla, İsveçrədə və yaxud da qərb ölkələrində vegan olmaq arasında çox böyük fərq var. Çünki Azərbaycandan fərqli olaraq orada siz mağazaya girəndə artıq sizin üçün hazır bir, yəni məsələn siz vegan, vegetarian, glutenə həssas və yaxud da laktoz həssaslığınız varsa, artıq siz mağazaya girəndə sizin üçün ayrıca bir orada bölüm var və siz direkt ora gedirsiniz. Səhər yeməyimdə ümumiyyətlə, yəni mütləq surətdə mən 15-20 qram tünd qara şokolad olmalıdır, şəkərsiz təbii ki. 3 enerji topu, 1 stəkan aloe vera soku və yaxud da nar şirəsi və yaxud da sadəcə su, yəni bunların hər hansı bir meyvə şirəsi də olar, amma qatqısız və şəkərsiz olduğuna fikir verin, çünki şəkər heç də faydalı bir şey deyil. Xlepsi və üzərinə fərqli şeylər, məsələn, badam əzməsi, bəhməz və yaxud da araxis, yəni yer fındığı əzməsi, və yaxud da vegan pendir. Ümumiyyətlə nə istəyirsinizsə, yəni zövqə görə bu dəyişə bilər. Beyin inkişafı üçün çox faydalıdır. Yenə də bu zövqə görə istifadə edəməlisiniz və görərsiniz. Xüsusilə də mən qohum, daha doğrusu qonaq getməməyimin səbəbi həmin insanlara əziyyət verməmək də istəməyimdir. Çünki birincisi insan bilmir ki, mən tam olaraq nə istəyirəm və s. Və ona bir-bir o vegan sözünü anlamır. Mən ona deməliyəm ki, içində məsələn bal, yumurta, süd, qatıq, filan-filan şeylər olmayan və bəzən adam deyir ki, bəs tvarok olmaz, bəs filan şey, yəni bəzən o insanlar onu fərqinə vara bilmirlər. Necə ki, siz mən ət yemirəm deyir, bunun içində toyuq var, narahat olmayın kimi reaksiyalar verəndə. Ona görə ən gözəli, məncə ortaq nöqtə tapmaqdır. Həmin insanlarla şəhərdə görüşməyi üstün tuturam və artıq mən istənilən kafedə, ən azından bir çox kafelərdə, harada vegan seçimlər falan var, ora gedirəm. İş yoldaşlarım mənə biraz belə gülürdülər və sonra gördülər ki, yox ciddidir, yəni mən neçə gündə artıq yemirəm və s. Və sonra artıq müəyyən qədər dedilər ki, hər şey uzaq başı bir ay, bu bir trenddir. Bu bir nə bilim ya özün üçün yəni özün məşhur nə bilim özünü fərqli hiss eləmək istəyirsən filan.
Mən də heç bir şey demirdim. Deyirdim, okey, yəni bilmirəm necə olacaq, amma hər halda gedirik. Bu bir ay oldu, iki ay, iki ay oldu, üç ay. Gördülər ki, bu bitmir. Və sonra artıq bu suallar verməyə başladım. Nə vaxt bitirəcəksən? Açıq həyatımda verdiyim ən gözəl qərarlardan biridir deyə düşünürəm. Çünki o qərar olmasaydı, bəlkə də bugün mən bu qədər ətraf mühitə və ümumiyyətlə ətraf mühitlə əlaqədar olaraq digər problemlərə heç də həssas olmaya bilərdim.